Singapur Texniki Universitetinin bir qrup araşdırmaçı alimi süni intellekt vasitəsi ilə dünyada və ayrı-ayrı ölkələrdə COVID-19 pandemiyasının nə vaxt başa çatacağını müəyyən ediblər. Big Az Azvision az istinadən xəbər verir ki, alimlərin hesablarına görə dünyada koronavirus may ayının 29-na qədər 97% Dekabrın 8-inədək isə tamamilə yoxa çıxacaq. Azərbaycanla bağlı hesablamalara gəlincə, alimlərin fikrincə, ölkəmizdə koronavirus təhdidi mayın 5-inədək 97%, ayın 16-na qədər 99%, iyun ayının 13-ünədək isə tamamilə aradan qalxacaq.